Rusiyanın xarici işlər naziri Sergey Lavrov BMT Baş Assambleyasının 77-ci sessiyasındakı çıxışında Ukraynanın tamamilə totalitar, nasist dövlətə çevrildiyini bildirib. Lavrovun sözlərinə görə, Ukrayna silahlı qüvvələrinin terrorçuların taktikasına uyğun dinc sakinlərdən canlı qalxan kimi istifadə etməsi təəccüblü deyil, çünki rüsvay edici məqam Ukraynanı silahla dolduran və əskirlərinə təlim keçən dövlətlərin müqəddə. Məqsəd bəllidir. Onlar açıq şəkildə bəyan edirlər ki, Rusiyanı zəiflətmək niyyətindədirlər. Ona görə də qurbanlara və dağıntılara baxmayaraq döyüşləri uzadırlar. Bu siyasət Qərbim birbaşa münaqişəyə qarışması deməkdir. Qərbim münaqişəni qızışdırmaq niyyəti isə cəzasız qalır. Təbii ki, burada özünüzü cəzalandırmayacaqsınız. Bu gün Rusiyanın silahlı qüvvələrinə Luqansk və Donis silahlılarına nəinki Kiyev rejiminin Nasiy birləşmələri, həm də kollektiv qərb inin hərbi maşınının müqavimət göstərdiyi barədə heç bir illüziyamız yoxdur. Bu qrupun işinə heç bir namımız qalmayıb. Ötən 8 ay ərzində biz Ukraynada cəzasızlığa qarşı addımların atılmasını gözləyirdik lakin BMT-dən həmçinin digər beynəlxalq təşkilatlardan bundan artıq heçinə gözlənilmir. Ukraynanın Rusiyanın təhlükəsizliyinə təhdidlər yaratmaq üçün anti-Rusiya rolunu oynamağa necə hazırlaşdığını göstərən çoxsaydə faktlar təqdim etmişik. Ukraynanın xarici işlər naziri Rusiya ilə dialoqlarla razılaşmayıb, bildirib ki, Rus diplomatları yalan danışır. Today we are mostly focusing on crimes committed by Russian soldiers in Ukraine. Heç vaq hamımızı öldürə bilməyəcəksiniz. Çünki fevralın 24-də Rusiya bütün istiqamətlərdən Ukraynaya hücum edəndə ilk 24 saat ərzində on minlərlə Ukraynalı xarici dən ölkələrinin müdafiə etmək üçün geri qayıdıb. Bəz prezident Putin səfərbərlik elan etdikdən sonra ilk 24 saat ərzində nə baş verdi? Minlərlə Rusiyalı Rusiyanı tərk etmək üçün beynəlxalq uçuşlar sifariş etdi. Biletlər bir neçə saat ərzində satıldı. Siz 500 min nəfəri hərbi xidmətə çağıra bilərsiniz, amma müharibədə heç vaq qalib gələ bilməyəcəksiniz. Bu gün hər bir Ukraynalı ölkəsinin və BMT nizamnaməsində təsbit olunmuş prinsipləri müdafiə etməyə hazırdır. Rusiya isə müharibəyə görə məsuliyyət daşımalıdır. It will never be able to kill all of us. Kuleba həmçinin qeyd edib ki, Putini və onun ətrafını məhkəmə etməyin yeganə yolu Ukraynaya qarşı təcavüz cinayəti üzrə xüsusi tribunal yaratmaqdır. Qeyd edir ki, Amerika Birləşmiş Ştatlarının Dövlət Katibi Blinken BMT Təhlükəsizlik Şurasının Ukraynaya həsr olunan iclasındakı çıxışında nüvə təhlükələrinə dərhal son qoymağı çağırır. BMT-nin baş katibi Antonio Guterres də Blinkinə dəstəkleyib. Guterres Ukraynadakı münaqişəni dünyada dəhşətli fəsadlar törətmək üçün sonsuz potensiala malik olan mənasız müharibə adlandırıb. Norveç 2007-ci ildə Rusiya ilə bağladığı viza müqaviləsini Rusiya ilə Ukrayna arasında müharibə olduğunu əsas gətirərək dayandırıb. Estoniya, Litva, Latviya və Polşa da ruslara turist vizası almağı qadağan edib.